O ki, qaldı sivil boşanma məsələsinə. Çox təəssüf ki, boşanma mədəniyyəti formalaşa bilmir, formalaşdıra bilmirik. Hesab edirəm ki, burada yəqin ki, bizim də müəyyən belə deyək də, ola bilsin hərəkətsizliklərimiz var. İstəyir hüquqşünas, istəyir psixoloq, istəyir digər belə deyək də, o ictimai şəxslərin, aidiyyatı üzrə peşə sahiblərinin. Amma hər bir halda valideynlər də bizdən daha çox öz uşaqlarına canı yanmalıdır da. Elə ailələr var, ailə deməzdim, elə insanlar var, uşaq dünyaya gətirirlər, sonra isə o uşaqdan imtina edirlər. Dövlət təbii ki, o uşağı öz himayəsinə götürür. Bundan əlavə uşaq sığınacaqları var. Həmin uşaq sığınacaqlarında o uşaqlar yerləşdirilirlər. Belə ailələr də var, ailə deməzdim, belə insanlar da var. Eyni zamanda elə ailələr var ki, indi artıq ailədən söhbət gedir. Elə ailələr var ki, misal üçün, ata da xəstədir, ana da xəstədir. Və yaxud ata var, ana yoxdur, ana var, ata yoxdur. 2 az yaşlı uşaq var. Ata və yaxud ana evdə ağır xəstədir, yəni onun işləmə imkanı yoxdur. Belə hallarda nə baş verir? O evdə böyüyən uşaqlar, hər bir uşağın arzusu var, hər bir uşaq da istəyir ki, digərləri kimi geyinsinlər, getsinlər, oynasınlar, onların əyləncəsi var, onların təhsili var. Çox vaxt olur